Kürdəmirdə taxıl sahələrində alaqotlarına qarşı mübarizə işləri aparılır. Bununla bağlı Kürdəmir rayon bitki mühafizə fumigasiya mərkəzinin əməkdaşları sahələrdə fəaliyyətlərini davam etdirirlər. Taxıl bitkisi üçün daha təhlükəsi olan alaqotlarının qarşısının alınması məqsədi ilə dərmanlama işləri görülür. Kürdəmir rayon bitki mühafizə fumigasiya mərkəzinin əməkdaşları rayon ərazisində əkilən taxıl sahələrində alaqotlarına qarşı mübarizə tədbirlərini həyata keçirir. Mərkəzin əməkdaşları yerlərdə fermerlərlə görüşür. Onları maariflendirir və zərərvericilərə qarşı mübarizənin aparılması qaydalarını izah edirlər. Fermerlər deyir ki, ötən ilkindən fərqli olaraq bu il hər hektar sahədən 40-45 sentiner məhsul götürəcəklər. Onlar bu il məhsulun bol olmasını, son vaxtlar ölkə ərazisində yağıntının miqdarının bol olması və çaylarda suyun səviyyəsinin artması ilə əlaqələndirirlər. 50 hektar taxıl əkmişik. Hər qaydalarını elətdirmişik indiyəcən. İndi də alaqotlar üçün daim idarəsindən bizə köməklik eləyiblər. Bu il yaxşı olar inşallah, yaxşıdır. Suarılma olub, hər bir şeylərimiz qaydalarını etmişik. Yağışların, yağmaqları bizə çox köməklik elədi. Bu il Allah qoysa, nəm 40-45 sentiner taxıl gözləyik buradan. Bu il 22-ci il dövründə 20 hektar taxıl sahə seçmişik. Vaxtından suarmasını aparmışıq, yevləmə kübrəsini vermişik, hal-hazırda alaqotlara qarşı mübarizə aparırıq. Məhsulumuz da gözlənilir yaxşı, minimum 35-40 sentiner uğrunda mübarizə aparırıq. Dövlət Aqrar İnkişaf Mərkəzi Kürdəmir Şöbəsi və Bitki Mühafizə Mərkəzi yaxından köməkli göstərir. Təqribən may ayının 25-indən sonra gözlənilir ki, taxıl bitkisini başlayaq. Kürdəmir Bitki Mühafizə Fumigasiya Mərkəzinin rəisi Əbülfəz Qurbanov deyir ki, bu il Kürdəmirdəki taxıl sahələrində zərərverici xəstəliyə rast gəlinmir. Əgər taxıl sahələrində hər hansı zərərverici aşkar olunarsa, qarşısının alınması istiqamətində dərhal tədbirlər görüləcək. Bugünə kimi ümumilikdə 3530 hektar sahədə dərmanlama işləri görülüb. Ektofermin deyilən dərman var, tərkib 2.4D amin tuzu. Həmin dərmandan hər hektara 2 litr verməklə mübarizə tədbirləri aparır, çox yüksək effekt verir. Sahələrdə ümumi vəziyyət bugünə qədər rayon ərazisində 2890 hektar mübarizə tədbirləri aparıb. Bugünə qədər rayon ərazisində zərərverici və xəstəliklərə qarşı heç bir zərərverici xəstəlik aşkarlanmayıb. Gələcəkdə olarsa müşahidələrimizi aparırıq, lazım olarsa. Alaqotları taxıl bitkilərinin qida maddələrini mənimsəyir. Bu halda taxıl məhsullarının xəstəlik və zərər verəcəyi yoxdur. Bu da məhsulların aşağı düşməsinə səbəb olur. Bu il Kürdəmirdə 44.075 hektar ərazidə taxıl bitkisi əkilib. Onun 11.075 hektarı buğda, 33.000 hektarı isə arpanın payına düşür. Həmin sahələrdə dərmanlama işlərinin optimal müddətdə başa çatdırılması nəzərdə tutulur. Aqil Əsədov, Nərmin İbrahimova, Kürdəmir.